İşğaldan azad edilmiş ərazilərdə polis əməkdaşları tərəfindən silah sursatlarının aşkar edilməsi məqsəd ilə profilaktiki tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə, Füzuli rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş növbəti belə tədbirlər zamanı rayonun işğaldan azad edilmiş ərazilərindəki tərk edilmiş hərbi mövqelərdən bir ədəd İqlais, bir ədəd Muxa, bir ədəd Fagot tipli raket kompleksləri, 3 plemiyot, 1 avtomat, 1 qumbara atan, 33 müxtəlif növ əl qumbarası, 308 müxtəlif növ mərmi, 10 avtomat darağı və 3000 ədəd müxtəlif çaplı patron aşkar edilərək aidiyyatı üzrə təhvil verilib.